Ağcabədidə isə ağır qətl hadisəsi olub. 70 yaşlı kişi 67 yaşlı həyat yoldaşını öldürüb. Hadisənin təfərrüatlarını öyrənmək üçün indi Ağcabədiyə bağlanırıq. Bizlə birbaşa bağlantıda Qarabağ üzrə müxbirimiz Emin Babayevdir. Salam Emin, qətlə bağlı təfərrüatlar nələrdir, səni eşidirik. Hər vaxtın xeyir Elçinur. Sizi və tamaşaçılarımızı salamlayıram. Bəli, ötən gün baş verən qətl hadisəsi hazırda olduğumuz Ağcabədi şəhəri ərazisində baş verib. İlkin məlumatlara görə 70 yaşlı Əliyar Mehdiyev həyat yoldaşı 67 yaşlı Güldəstə Mehdiyevanı balta zərbəsi ilə qətl edirib. Əvvəlcə faktın qısqancıq səmində baş verdiyi bildirilsə də, biz hadisə yerində olarkən öyrəndik ki, hadisəyə səbəb qadının evdə səbəbsiz yerə söz-söhbət salması olub. Qətl baş verən günün, yəni ötən gündə qadının evdə səbəbsiz yerə mübahisə salması kişinin əsəblərinə hakim olmaması ilə nəticələnib. Kişi əlində olan baltanı uzaq məsafədən ataraq qadına üz nahiyyəsindən xəsarət yetirib. Daha sonra kişi qadına yaxınlaşaraq onun baş nahiyyəsindən balta zərbəsi ilə vuraraq onu qətl etirib. Hadisəni törətməkdə şübhəli bilinən şəxs hadisə yerindən qaçıb. Daha sonra Ağcabədi rayon polis şöbəsinin keçirdiyi əməliyyat tədbirləri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Əliyar Mehdiyev saxlanılaraq istintaqa təhvil verilib. Hazırda da araşdırmalar davam etdirilir. Qeyd edim ki, qətl etdirilən qadının onu baltalayan həyat yoldaşından 5 övladı, 18 nəvəsi, 3 nəticəsi var. Hələlik bizdən bu saata bu qədər. İlçinur. Emin, hörmətli tamaşaçılar, qeyd edeyim ki, bizlə bağlantıda məhdaşımız Emin Babayev idi. Ağcabədidə törədilən qətl hadisəsi ilə bağlı təfərrüatları çatdırdı.